20 yanvar faciəsinin 32-ci il dönümü ilə əlaqədar Yeni Azərbaycan Partiyasının nümayəndələri yanvarın 20-sində Ümumxalq Hüzün günündə Şəhidlər Xiyabanını ziyaret ediblər. Yeni Azərbaycan Partiyasının nümayəndələri Azərbaycanın azadlığı və müstəqilliyi uğrunda mübarizədə canlarından keçən qəhrəman vətən övladlarının əziz xatirəsini ehtiramla yad edib, məzarlar üzərinə tər güldəstələr düzüblər. Həmçinin Türk şəhidliyi abidəsi də ziyarət olunub, abidənin önünə güldəstələr düzülüb.